2000'dən çox pilləkəni qalxırıq yuxarıya tərəf, Əlincə qalasına tərəf. Burada bir dəfə olmuşam, amma yuxarını görməmişəm. Çünki hər dəfə, xüsusən də qışda qalxmaq mümkün deyil. Amma hal-hazırda hava şəraiti buna imkan verir. Ümid edirəm, oradan sizə ətraflı məlumatlar verə biləcəm. Təfələ mənəmsə farsitində qartal deməkdir. Hündürdə olduğuna görə qartal yuvası kimi nəzərdə tutulubdur. Buna çox bənziyir. Ən çox bənziyən belə yüksəkdə olan qala Ələmud qalasıdır. Amma 15-16-cı artilleri yolundan sonra belə qalaların əhəmiyyəti bir o qədər qalmıyor. Bir də qala var, o məlumat var ki, orada xəzinə var gizlin. Urban legend. Dediyiniz bir faktor vardı. Burada Cəlairi şahzadəsi burada xəzinəni saxlayır. Saxlayır. Bəli, saxlayır. Hətta onlar iki müttəfiq olurlar, Əmir Altundan Cəlairi, Əhmədin oğlu. Hətta birinin digəri qalaya buraxmama səbəblərindən biri o deyilir ki, o xəzinənin saxlaması. Qala döyüşlə udulmur da, qala başıboş qalır, Əmir Teymur ən sonda deyilənə görə gəlir qalaya, qalanı təslim alır. Əlincə qala Culfa rayonunda, Əlincə çayın sağ sahilində və eyni adlı dağın zirvəsindədir. Deməli, demək olar ki, yolun yarısından artığını artıq qət eləmişik. Yuxarıya doğru isə, yəni hündürlük olaraq 300 metr, bəlkə də bir az da çox məsafə qalıb yorğuna. Danışmaqda da çətinlik çəkirəm, amma buradakən istədim, bura haqqında sizə məlumat verəm. Bura su depolamaq üçün o vaxt yəni, bir yer imiş və yağış suyuna, yəni ki, təbii suyuna daha doğrusu depolanırmış. Hansı ki, daha çox da qıtlıq olanda, mühasirə vaxtlarında bu sudan istifadə edilirdi. Qalanın adını tədqiqatçılar qədim türk dilindəki düzənlik mənasını verən alan sözü ilə bağlayırlar. Bu, qalanın yerləşdiyi sahənin kiçik meydançaya bənzəməsi ilə əlaqədardır. Xalq etimologiyasına görə qalanın adı əlincək, yəni əlini çək kimi yozulur. Bu da qalanın alınmazlığı, məğlub edilməzliyi ilə bağlıdır. Demək olar ki, gəlib çatdıq, qalanın başındayıq. Amma hal-hazırda gəlib burada dayanmışam, çox yorxunam. Buradan açılan mənzərənin dadını çıxartmaq istəyirəm. Biraz təqətim qalsa, yuxarıya da qalxacam. Bəli, Naxçıvanın ən görməli yerlərindən biri Əlincə qalasında hardasa 1800 metr yüksəklikdəyik. Buradan açılan mənzərə, bu gözəllik, doğrudan da o qədər pləkəni qalxıb, o yorğunluqda bura gəlməyə dəyərdi hissini verir. Əgər Naxçıvana gəlsəniz, mütləq bu yeri gəzməli, görməli yerlərin siyahısına əlavə edin.